Rəvayət edilir ki, Süfyan İbni Hüseyin rahimahullah demişdir. Bir gün mən İyas İbni Muaviyanın yanında müsəlmanlardan biri haqqında pis danışdım. O məndən soruşdu. Sən Rumlulara, Hindulara və Sindilərə qarşı mübarizə aparmısan mı? Mən xeyr deyə cavab verdim. Onda o dedi, Rumlular, Hindular və Sindilər sənin dilindən salamat qurtulmuş. Mömin qardaşın isə əksinə, sənin tənələrinə məruz qalmışdır. Bu sözdən sonra mən bir daha heç bir müsəlman haqqında pis danışmadım.